Məlumatım var, özdə düz edir, keçirir. Niyə? Çünki neçə illərdir Türkiyə terrorla qarşılaşır PKK tərəfindən. Ona görə də o vacibdir ki, öz territoriyasını qoruyur. Rəcəb Tayyib Ərdoğan həmişə deyir ki, bizim başqa torpaqların bir metrəsində də gözümüz yoxdur. Biz öz torpaqlarımızı, öz xalqımızı müdafiə edirik. Əgər Türkiyə olsa, çətin durumda olsa köməyə gedərsiniz? 100%. Mən gedərəm. 66 yaşım var. Bu gün də gedərəm. Gedərik ona görə ki, orada vətəndə, yəni biz Türkistanın qurulmağını istəyiriksə, hər Türk dövləti üçün biz savaşmağa hazır olmalıyıq, məyələ gəlir. Yəni, mən gedərəm şəxsə. Sən gedərsən, hə? Gedərəm, mən əsas Qarabağın həllindəyəm, ondan sonra gedərəm. İnşallah, yəni biz də müharibə şəraitində yaşayırıq da. Qarabağda söhbətə təhdib. Sabah üstümüzdə müharibə olanda onlar da bizə gələcəkdir, təbii ki. Hadi bir nəfərin hakimiyyət olmasına görə bütün ərəb ölkələri, müsəlman ölkələri hansı məhv olub gedə bilər. Xəbəriniz var da, orada PKK terror təşkilatının qolu var. Bəli. YPG və IŞİD. Ha. Onlara qarşı döyüşür. Bəli, bəli, bəli. Biz bilmək istəyirik, əgər Türk ordusu çətin durumda olarsa, çətin vəziyyətdə olarsa, köməyə gedərsinizmi? Böyük. Nəyə? İki oğlum var. İşi nədir? Göndərəm ikisini də. Hər vaxt. Bilirsiniz, mənə elə gəlir ki, Türk ordusu o qədər güclüdür ki, bizim onlara kömək eləməyimizə onların ehtiyacı yoxdur. Bəlkə tərsinə, amma bizim onlara... Xeyr, vaxtı ilə onlar bizə kömək eləmişdilər 18-ci ildə. Amma indi çox gözəl ordumuz var, amma sayə itibarı ilə də götürəndə biz onlara neyə bilərik ki? Yəni, bir nətər deyir, insan olaraq, bir vətəndaş olaraq, bir millət, iki dövlət demirik. Bəlkə də, amma mənə elə gəlir, ona lüzum yoxdur. Türk ordusu, bildiyiniz kimi, Suriyada, Afrin vilayətində, Afrin bölgəsində hərbi əməliyyatlar həyata keçirir. Xəbəriniz var mı mübarizə? Bəli, xəbərim var. Zeytin budağı əməliyyatı? Bəli. Biz bilmək istəyirik, Türkiyə ordusu çətin durumda olsa, köməyə gedərsiniz? Əlbəttə gedərəm. Türkiyə hökuməti bu saat çox ədalətli bir mübarizə aparır. Öz sinirlərini qoruyur. Və bizim qardaş ölkədir. Əlbəttə biz onları dəstəkləməliyik. Onlar da bizi həmişə dəstəkləyirlər. Türkiyədə getmərəm. Bəli, gedərəm. Əlbəttə ki, Türkiyəm məcburam getməyəm. Niyə olmasın? Elə deyil. Əlbəttə ki, Türkiyə ordusuna kömək eləmək hər zaman. Nəinki Türkiyə, Azərbaycan ordusuna kömək eləmək borcumuz. Bəli, bəli, niyə də olmayaq? Çünki eyni kökdən gəlirlik, eyni soydan gəlirlik. Bəli, yəni, ola bilər. Köməyə gedər. Əlbəttə ki. Türkiyə ordusuna görə, Türkiyə ordusuna görə. Dövlət icazə versə gedər. İŞİD-ə qarşı. PKK terror təşkilatı. Bəli, onlara qarşı. Biz bilmək istəyirik, vətəndaşlara belə suallar müraciət edirik. Əgər Türk ordusuna kömək ehtiyac olarsa gedərsiniz? Əlbəttə. Lazım olsa, hə. Çox razıyam mən Tayyib Ərdoğandan, prezidentdən. Çox gözəl adamdır, o düzləyir. O PKK-ya qarşı müharibə edirsə düzləyir. Buna qədər onlar terrorçudur. Onlar körpələr, günahsız körpələri öldürürlər. Onlara orada yeri yoxdur. Çox gözəl prezidentdir. Bizim prezidentimiz də dəstəklədi, sağ olsun. Bilmək istəyirik Türk ordusuna kömək ehtiyac olarsa, yəni çətin durumda olarsa, köməyə gedərsiniz? Mən şəhid olmaya hazıram, hər yox. Mən Türkiyəyə görə canımdan keçərəm.